Hanali Kerimli. Yuxuda gördüyüm dağ. Yurdun tarixi, ərazi bütövlüyü, azadlığı və böyük gələcəyi üçün son damla qanını əsirgəməyən müqəddəs vətən övladlarına həsr olunur. Tanrı dağı, dağlar tanrısı, danış, qoy silinsin könlünün pası, danış görüm necə olub. Ulu Türk'ün düğünü, yası, danış görüm Türkmen bəyi, Qıpçaq bəyi, ərənlərin əri qazan, dəli domrul, qara çoban, baş kəsəndə, qan tökəndə, mərə kafir deyə-deyə diz bükəndə, bel bükəndə, ürəyindən baxışından nələr keçir. Düşməni dostlarından, düşmənini dostlarından, dostlarını qardaşından necə seçib? Danış görüm. Türk oğlu at belində gün doğandan gün batana bayrağını sanca-sanca Turan adlı məmləkətin necə qurur? Köklərini ormanlarda, yarğanlarda necə qovur, necə yorur? Bunlar mənə toranlıqdır, sirdir axı. O sirləri bilənlərin bu dünyadan köçüb çoxu. Üstəlik də yazdıqların qorxusundan gizləyiblər. Su başına gedəndə də izləyiblər. Qanımıza susuyan o tarixbazlar məni mənə sirr etdilər bilə-bilə. Turanımı, millətimi bölə-bölə xırdalandım, paralandım, neçə min yol yaralandım. Məlhəm adlı duz bastılar ürəyimin yarasına, səbr üçün köz bastılar gözlərimin qarasına. Qan ağladı didələrim uzun zaman baxdıqca, hey, Türk yurdunun harasına. Tanrı dağı. Biz nə qədər yurdumuzdan, elimizdən, yad yerlərə sürülsək də, döyülsək də, söyülsək də, şükür, hələ yer üzündə Türk törəsi adı qalıb. Bu ad özü çoxlarını dərdə salıb, küyə salıb, tarix özü möhür basıb. Türk qəhrəman, Türk ərəndi, Türk öz yurdu, eli üçün qan tökəndi, can verəndi. Mən də Türkəm. Oğuz boylu, Qorqud soylu, öz adım var, öz elim var, vətənim var, millətim var, dövlətim var, bayrağım var. Ancaq hələ, yad əllərdə dustaq olan, nə zamandı xilas üçün saçın yolub haray salan, yurt parçası göz dağım var. Ən pisi də odur, dağım, öz içində öz yağım var. Nə yaxşı ki, onlar azdır, nə yaxşı ki, başım üstə zaman-zaman, hey hərlənən qara bulud zərrə-zərrə seyrəkləşdi, damla-damla ayazıdır, bu da mənim taleyimdə bir naxışdır, bir yazıdır. Mən görürəm, Türk yurdunun dənizləri qabarıbdır, daha sığmır yatağına Tanrı dağı. Bax soluna, bax sağına, indi artıq qarışqa da çalışır ki, çarpışır ki sahib çıxa bir bax əldən alındığı dədə-baba torpağına bir qulaq ver. Eşidirsən, özümüzə dönmək üçün, Turan adlı o müqəddəs məmləkətin sərhədinə çönmək üçün daha zaman qapımızı döyür yaman. Bir də bizim bəxtimizə belə fürsət düşməz, inan, sonra bizə gec olacaq, sonra bizə güc olacaq. Sanki bizə tarix boyu qənim olan qənimlərin iliyi tam vurulmuyub. Öz kökünə, budağına, qan rəngində zəhər vuran ürəyinin şah damarı heç də hələ qırılmıyıb. Tanrı dağı, zaman döyür qapımızı, yaman döyür qapımızı.